Bəs siz necə düşünürsünüz? Bir adamın iki oğlu vardı. Gəlib birincisinə, oğlum, bugün get üzüm bağımda işlə, dedi. O da cavab verib, istəmirəm, dedi. Lakin sonra peşman olub getdi. Adam ikincisinə yaxınlaşıb, yenə eyni sözü söylədi. O cavab verib, gedirəm, ağam, dedi. Amma getmədi. Bu iki nəfərdən hansı atasının istəyini yerinə yetirdi? Onlar birincisi dedilər. İsa onlara dedi, sizə doğrusunu deyirəm. Vergi yığanlar və fahişələr Allahın padişahlığına sizdən qabaq girirlər. Çünki Yəhya sizin yanınıza salihlik yolunu göstərməyə gəldi. Siz isə ona inanmadınız. Amma vergi yığanlar və fahişələr ona inandılar. Siz bunu gördükdən sonra da peşman olub ona inanmadınız.